gün batana, duyulsun bütün cahana, başkentliğe tüken olan, dünyamızı kuran gelin. Gözün aydın Türk dünyası, gözlediğin Turan gelin. Doğuşundan at belinde, sevgi duası dilinde, elinde keskin kılıcı, yüreğinde iman gelir. Gözün aydın Türk dünyası, gözlediğin Turan gelir. Gözlediğin Turan gelir. Toyların cebinde, savalanın eteğinde, yeniden bozkır çölünde, gök çadırını kuran gelin. Gözün aydın Türk dünyası, gözlediğin Turan gelin. Gözlediğin Turan gelin. Doğuşundan at belinde, sevgi duası dilinde, elinde keskin kılıcı, yüreğinde iman gelir. Gözün aydın Türk dünyası, gözlediğin Turan gelir.
Həsən öldü. Onun boşalan yeri sənindir. Kesən səfər, sənə hər şeyi başa saldım. Xəzərdən, Orta Asiyadan, Tumala daşımaqdan danışırsan. Çox çətin məsələdir. Sən çoxdanın ilanısan. Sənin üçün bir şey çətin olmamalıdır. Sənin girib çıxmadığın dəlməlişi qalmır, Şahmar. Haqlısan, gücün var. Amma sən bütün düşləri, təhlükə atacaq bir işdən bəhs edirsən sən. Bundan ötürü Orta Asiyadakı dövlətlər zəifləməlidir. Başqaşın ərbəs nə üçün var? Biz Türk dünyasının başına bəla olmalıyıq. Deyək ki, Xəzərdə Rusiya bizə dəstək olacaq. Amma Orta Asiya üçün Çinə ehtiyacımız var. Xaos üçlüyü bu işin arxasındadır, sən heç narahat olun. Əgər elədirsə, mən varam. Londonla da rəqam var. Nədir ki? Ən azı 5 minli Təbriz xalçası var orada, muzeydə. Onu mənə verməzlər. Sənə al deyən yoxdur. Oğurlat, mənə gətir. Mən də sənin bütün istəkləri eləyim. Təbrizdə, Tehranda xalça azdır məyən? Mən o xalçanı istəyirəm. Adın kimi, özün də ilan sanki ilan Şahmar. Bu kadar
buyruğuna ihtiyaç yok. Firuz, kimin torbağında olduğunu ve benim kim olduğumu unutma. Ben, adamların ve teşkilatın sana yaşamada şans vermişim. Özünü hamdın Allah aramaya ihtiyaç yok. Dediğinizi elədim. Əhməd hər şeyi etiraf elədi. Narkotik, kasalma, insan haberi, orma ticareti ve onlarla belə işlerin başında mən dayanıram. Sən çox ağırlı adamsan Firuz, amma ehtiyat ol. Əhməd, Firdosidən daha təhlükəli adam. Nə var, nə edəcəyini hesablama çətindir. Firdosi Fransız. Əhməd isə Rusiyanın vədlərinə inandı, amma hər kişi bölgədəki fəaliyyətlərini mənimlə razılaşdırmağa məcbur edir. Sənə ağında kim var? Cin? Dövlətlərin kuklası deyirəm, baba. Dövlətlər mənim marağıma uyanda mən onlarla müttəfiq olurum. Demək istəyirsən, indi bizim müttəfiqimizsən? Mənə gəlməzsiniz. Bütün xarşıları sizə təqdim edərəm. Hocam, Qızılbaşlar sandığımızdan daha çox güclü çıxdılar. Bu əvvəldən bəlli idi. Məyər xaşqaşınlar kimi güclü bir təşkilatı məhv etməyə uşaq-uşaq gələrləydim. Haqlısınız. Türklərlə bizi fərqləndirən cəhət bilirsən mi, nədə əhməd? Nədə hocam? Türkləri ən yaxşı anlarında karnınıza ayrıla bilirler. Mal üstündə davir, anca pis anlarınıza birləşib, birbirini dayanırlar. Biz isə ən pis anlarımızda birbirini çatmağa başlayırız. Əsir ki, Türklər bizə qarşı çox güclü və böyük oyun oynadılar. Dediyiniz kimi, onları zəif sanırdı. Amma bir də gördüm ki... Sənin bütün adamların çatın və qabarıqsız əhəmək. Mən səni qardaşından fərqli bilirdim. Amma deyəsən, sonun da qardaşı kimi olacaq. Bu səfər, zəfər mənimlə, xoca. Sən qəribi ələ keçirməklə onlara heç bir zərbə vurmuş olmursan, sən onu bilirsən. Çünki onlar bilərəkdən qəribi sənə verdilər. Boşa düşmürəm, nə deyirsiniz? Sən tənədəsən, Əhməd. Firuz səni səhətluqa saxdı. Gəldi sənə verəcəli dövlət alandı. Nə danışırsınız? Siz bunları ardan bilirsiniz. Unutmursan ki, üç dövlətin kəşfiyyəti mənəşdir. Axı, bu necə olur? Qızılbaşların sənə qarşı güclü qıralı olmasaydı, sən qəribi, asanlıq və ələ keçirə bilməzdin.
İndi mən nə edəcəm? Qayıdan kimi? Həcri, qərib öldür. Amma o mənə lazım olacaq. Baxma fikirləri başından at, Əhməd. Dediklərini elə. Yoxsa çox yaşamayacaq. Kəşfiyyat, ulu şamanı yerini tapıb. O kimdir? İllərlə izində olduğumuz adam. Necə? Bizim başlarım və digər tüm təşkilatlarının başında deyən adamı tapmışım. Dərhal onu ələ keçirmək üçün əməliyyətə başlayacaq. Sən heç nə eləməyəcəksən. Kifayət qədər ortalığı da diqqət çəkmişsən. Qızır başlar, sən ələ keçirsən, mən də tanıdaraq. Mən sizi saxmaram. Mənə nağıl danışma. Sözləmə qulaqaz, dur rəhbor giyin. Əmr edin. Ey özündən bir xəbər, qafil, oyan! Nə qarşısın? Həqqə gəl, kim təhdir, batil, oyan! Nə deyirsiniz? Anlamıram sizə. Olma bu fani aləmə, mahir, oyan! Muradətim nə sizi? Oyan, qafil, oyan! Çünki sən nə üçün savaşdığını yaxşı bilirsən. Firas, həm ənətə yenəsin, ata anam sənin öldürdüyünü öyrəndim. Abi, Allah, Allah səni gecdir cəzada verəcək. Bir gün təbrizin azadlı uğrunu dönmək istəyərdim. Ama kısmetim buymuş. Ana, atam, beni karşılayın.
yanınıza gelir. Kendilerinin cezasını çekmeye hazırım. Altın şal değil ömrümde. Seni kimi menkıs görmedim Türk kızı. Anladım Cenab-ı Hak, dur. Tezlikte görüşünüze geleceğim. Dedikleri kadar da varsan garip, gör ne kadar zaman geçiyor. Sana bu kadar eziyet verdik, ancak danışma. Böyle düşünürüm ki hiç bundan sonra senin yaşamama da ihtiyacı yoktu garip. Yok, kapıştı şerefsiz.
qara qaşdı. Ya mənə de, ya da öləcəksən. Sonunu bilirdim. Öldür. Mənim də canım qarşısın, sən bilir. Əslində səndən şübhələnmişdim. Sadəcə dəqiqləşdirmək üçün uzun müddət gözlədim. Cəli, mənə indi bir şey maraqlıdır. Qərib ki, sənin polisin adamını olduğunu bilirdilər, yoxsa onlar da bundan xəbərsiz idilər. Bir nəfər həqiqətdə mənim kim olduğumu bilir. Ancaq onun kim olduğunu mən sizə deməyəcəm. Sən də bunu düşünə-düşünə maraqdan dəli olaraq öləcəksin. Cəlil, qorxma sən ki, səni öldürəndən sonra ailəni də hədəf alam. Xidmət etdiyim dövlət ailəmi də məndən sonra qalan hər kəs qoruyacaq. Narahat olma, sənin sonuna çox qalmayıb. Anadolu ən ağırlı, ən şərəfli düşmənlərdən birisən Cəlil. Kimə xidmət elədiyini bəlkə də heç vaxt bilməyəcək. Vahir, səni ayrılan vaxtın sonuna gəlib çatdır. Geldim yine, üryan giderim. Ölmem eyalda, armanım var. Azrail gelmiş de, can talep eyler. Benim can vermeye, dermanım var. Gəl satqın, gəl. Sənin layiq olduğun yerə cəhənnəmə göndərəcəm.
İranın yeni seçilmiş prezidenti etnik Azərbaycanlı Məsud Pezeşkiyanın and içmə mərasiminin bəzi təfərrüatları açıqlanıb. Artıq ölkənin ali dini rəhbəri Seyid Əli Xamneyi Pezeşkiyana müraciət edərək onu mərhum prezident İbrahim Rəisinin kursunu davam etdirməyə çağırıb. Bir sıra dövlətlərin də Pezeşkiyanın prezident seçilməsinə münasibəti fərqlidir. Daha ətraflı qarşıdakı materialda. Məsud Pezeşkiyanın qələbəsindən sonra İranla münasibətlərin müsbət və intensiv inkişafını gözləyir. Türkiyə prezidenti Recep Tayyip Erdoğan İrandakı seçkilərin nəticələri ilə bağlı jurnalistlərin suallarını cavablandırarkən belə deyib. O bildirib ki, İranın 9-cu prezidenti seçilən Pezeşkiyan Azərbaycan əsilli türkdür. Yeni dövrdə Türkiyə ilə İran arasında münasibətlərin müsbət və sürətli templə inkişaf edəcəyini gözləyirəm, deyə Erdoğan bildirib. Ne? Ne oldu? Kim öldürdü? Başucu mu? Yazık kız. Bana göre ömrünün baharında. Bu ne oldu? Kusura şerefsiz. Bahar sen bizim adamımız olduğunu bilip. Ne yaxşı oldu? Firuz'la bağlı planlarımız var. İndi məcburuq. Firuz da oğlunu da öldürək. Bu işi mən sevə-sevə edə bilərəm. Hələlik Firuz'a dəymə. Amma Kosov sənindir. Dövlətin kəşfiyyatı ona işləyir. Mən sadəcə məcburum, baba. Səni öldürməyəcəm. Ondan ötürü də bura gəlməmişəm. Bəs, niyə gəlmişsin baba? Qızılbaşların və digər türk təşkilatlarının başında duran adamı tapdıq. Hoca, əmr verib. O adam öləcək. O kimdi baba? Ulu şaman aklına Oza bir çaptar. Bu
zamanı sənə deyəcəm. Ya bu işi görəcəksən, ya da oğullarınla birlikdə öləcəksən. Görüşmek istemsen. He oluş ama. İstedim sizden bir rica edeyim. Buyur, eşidirem. Teşkilatlarımızın rifahına göre istedim ki Gərbi Qızılbaşların başçısı təyin edəsiniz. Niye? Gərib buna layiqdir. Uzun müddətdir ortak məqsədlərimiz üçün mübarizə aparır. Həm strateji cəhətdən, həm də bütün mənalarda Gərib hal-hazırda bu vəzifəyə layiqdir. Təklifini uca qurultayda səsləndirəcəm. Əgər digər şamanlar da mənim təklifimi bəyənsə, o zaman mütləq əmr verəcəyəm. Başqa? Başqa heç nə. Savaş davam edir. Hər kəs öhdəsinə düşəni layiqincə yerinə yetirməyə çalışır. Hər şeyi izləyirəm. Tanrı yolunuzu açıq etsin, övladım. Tanrı Türk'e yar olsun.